Yerində saymağı sevməyən cəsarətli müğənni Günay İbrahimli. O, nəinki yeni mahnılar ifa edir son zamanlar, hətta öz imicində belə dəyişikliklər etdi. Biz onu yeni klip çəkilişində yaxaladıq. Ekskluziv görüntülər yalnız və yalnız onlarda. Efirə çıxdığı ilk gündən şou aləmində etdiyi işlərlə fərqlənən Günay yenidən tam fərqli imicdə onlarda. Saçlarımı kəstirmişəm. Həmsədən biraz dəyişiklik olsun, yavaş-yavaş kəsirəm. Biraz geyimimi dəyişmişəm. Bənzərliyi qəbul etməyən Günay yeni saç düzümü ilə çox iddialı görünür. Mən ümumiyyətlə həmişə çalışmışam ki, bu biznesə gələndən özüm olum. Və hər zamanda Elnur imicimdə dəyişiklik eləyəndə hər dəfə yəni görürsünüz şəkli saçlarım kəsilir. Məni narahat edən bircə ilk şey o olub ki, məni bənzətməsinlər heç kimə. Heç vaxt heç kimə bənzəmək istəməmişəm. Çünki o mənim içimdə yox. Bu imicim, bu saç obrazımda inanmıram ki, hansısa bir Azərbaycanlı müğənniyə bənzəyir. Mən bu obrazda özümü çox rahat hiss elədiyimə görə məncə yaraşır. Bayaqdan özünü tərifləyən Günayın bu obrazda olmağı heç də təsadüfi deyil. Çalışqan ifaçı imicindəki sürətlə dəyişikliyinin səbəbini yeni klipinin çəkilişi üçün edibmiş. Sən mənim ola bilərdin. Məni də sevə bilərdin Əgər sən getməsəydin Bu sevgi ola bilərdin Ola bilər nadlı mahnısına çəkilir. Musiqisi Pərviz Mahmudov, sözləri Leyli İsrafilovaya məxsusdur. Ümumiyyətlə, mənim əgər kliplərimi izləmişsinizsə, hər dəfə, hər bir obraz var. Sadəcə, belə bir obraz yox idi. Ona görə istəyirdim bu dəfə belə olsun. Stilistimdən bir yerdə, Elnur Həsanovdan bir yerdə, təbii ki. Sən mənim ola bilərdin. Özümün tərəf müqabilim də var. Model Elnur Abbasov. Ondan bir yerdə oynayacaq rolu. Rejissora da çox güvənirəm. Rejissor Rıza Əskarov tərəfindən çəkiləcək. İndi bilirəm sən də çəkirsən çək dili. Klipin qiymətinə gəlincə isə... Bu biznesdə olanlar bilirlər ki, kliplər neçə çəkilir. Yəni... Birinci rejissora müraciət etsən, əlbəttə ki, yüksək qiymət oxuyur, sonra endirimlər edirsən. Yəni, qiymət açıqlamaq istəməzdim, çünki azdan çoxdan hər kəs bilir. Günayla müsahibəni bitirib, keçirik sıradakı məşhura.